Burası Tebriz. Güney Azerbaycan Cumhuriyeti. Günaydın vatanım. Hoş gördük değerli izleyiciler, aziz dostlar. Reaksiya TV'nin efirində Güney Azerbaycanın səsi verilişinin 8-ci canlı yayın buraxılışıdır ki, efirdəyik. Hamınızdan xahiş edirəm indidən yayımı like edib, bəyənib, paylaşasınız. Son günlər İranda bir etirazlar başlayıb. Mən bu günləri sosial şəbəkə üzərindən gördüm ki, bizim Güney Azerbaycanlı bir gözəl balamızı da rejim qətlə yetirib. Hədis kızın adı, indi qonaqlarımız deyəcəklər. Və mən çox geniş danışmadan istəyirəm ki, qonaqlarımı sizə təqdim edim. Bugün onlarla birlikdə İranda davam edən etirazlar haqqında və nə olacaq? Bu sualın cavabını axtaracağım. Güney Azərbaycan İstiqlalçılar Birliyinin başqanı Əjdər Tağızadə, Güney Azərbaycan İstiqlal Partiyasının başqanı Salih Yıldırım və Güney Azərbaycanlı milli fəal Çingiz Göytürkdür. Salamlayıram hamınızı, təşəkkür edirəm dəvətimizi qəbul edib, canlı yayımımıza qatıldığınız üçün. Sağ olun. Əjdər bəy, öncə sizdən başlayaq. Etirazlar davam edir mi? Etirazlar davam edir. İran adından başlayıb Çahbahara, Dəşəsi, İstan, Bəlucistandan, Əl-Ahvazdan və başqa yerlərdən, qəsəbələrdə, böyük şəhərlərdə, hər yerdə bu hər tərəfli etirazlar başlayır. Gedir yəni, üzbəyüz bu savaş gedir birbaşa, gün keçdiyi zəndə dərinləşir və rejimin özü indi hər tərəfli etiraf edir ki, və bu da demək ki, o barı çəlləyi ki, dolmuşdu. Hər zaman gözlənirdi ki, bu partlayış yenə də növbəti dəfə olaraq olacaq İran adına yerdə. İndi də bu formada başlayıbdı və millətlər də insanlar da bütün istəkləri ilə meydandadılar. Yəni demək olar ki, hər bir şey istəyirlər. Azadlıq istəyirlər, demokrasi istəyirlər, irtica və şovinizmin və işğalçının rədd olmasını istəyirlər və bu da göz qabağındadır və bütün dünya da dəstəkləməkdədir. Amma hər ölkə, hər dövlət və hər kəsin öz yandaşı öz tərəfinə çəkmək istəyir məsələni. Tsunami gəlibdir birdən-birə və hamını da qomarayır bu tsunami. Ona görə də hələ bu işin başlanğıcıdır. Keçən dəfəki sonuncu inqilabda da belə idi. Yəni hələ demək ki, çör-çör də gətirir, ondan sonra hay-küyü də gətirir, panik də gətirir. Amma əsas güclər, var olan güclər öz işləri ilə məşğuldurlar. Bilirlər ki, zaman-zaman və etap-etap hansı niyyətlərini, hansı formada ortaya qoysunlar və ha belə bir dənə nə avamca desək də belə, yəni çalışırlar deyələr ki, sıradan qalan qotur olar. Yəni əlbəttə siz də buyurdunuz ki, Azərbaycan türlərinlə də qadınlar da, xanımlar da şəhid olur, bəylərimiz də şəhid olur bu son günlərdə olub və 30 sənədən artıqdır ki, Azərbaycanın güneyində 100 insanımız şəhid olub, həbsə gedibdir və Azərbaycanlar bundan öncə də bu 30 ildə Azərbaycanlar meydanda idilər, küçələrdə idilər, döyüşürdülər əlbəyaxa. İndi bu dəfə külli demək olar ki, Azərbaycanın özündə belə və İran adlanan yerdə o işin istəyən, işin istəyən, çörəyin və demək ki, təhlükəsini istəyən bütün millətlər meydanındadır. Bu da bizim açıdan, öz milli mənafiyimizin prizmasından baxarkən bu bizim xeyrimizədir. Çünki Fars dövlətçiliyinin bu rejiminin qalasına od düşübdür. Nə qədər bunlar qan qayb etsələr, nə qədər bunlar zəifləsələr, hər zaman tək başına bizim üstümüzə qoşun çəkirdilər. Bu xiyabanıdan, Məşrutə hərəkatında, Pişəvəri hərəkatında və sonra da və bu son 30 ildə də hər zaman qoşun çəkirdilər, güclərinin hamısını üstümüzə gətiriblər. İndi isə amma məsələ budur ki, bu gücləri parçalanır ayrı yerlərə də. Düzdür, bunlar gedib ayrı ölkələrdən, Həşədir Şəbidən, hansı bir dəstələrdən yığıb gətirirlər, amma gücləri yetmir. Ona görə də hamı formalaşmaqdadır və bu günlərdə də belə deyirdilər ki, ay, hansı bir etnik qrupdan bir xanım qızı öldürüblər, elə hər şey onun əsasında gedir. Xeyr, Azərbaycan türlərindən də gün keçdiyicə bizim xanımlarımız da şəhid verirlər və şəhid olurlar, döyüşürlər. Bizdə də
Topana, demək ki, topların da, tankların da gətirib qoyublar Təbrizdə. Elan olunmamış bir savaş var Azərbaycana qarşı. Müraciət edirəm. Bu bizim üçün doğrudan çox önəmli verilişdir. Mən digər verilişlərdə də deyirəm, amma Güney Azərbaycanın səsinin yayılması üçün bu YouTube-un qaydası da dəyərli izləyicilər. Mütləq like edin hamınız və paylaşın əlbəttə ki. Salih bəy, sizdən məlumat almaq istəyirəm. Sizdə hansı məlumatlar var? Çox sağ olun. Əcrə bəyin söylədiklərinə qatılıram. Sayın Çəngiz bəyə də salamlayıram. Bu Azərbaycan Milli Hərəkatının təbii ki, yeni dalğası. Buna əlbəttə bir sürü çalışdılar. İran mərkəzliyə yönəlsinlər. Amma Azərbaycan Milli Hərəkatını göstərərək milli şüarlarımızla demək, xiyabanlarda yaralanan çox tutuklanan çoxdur. Hətta şəhid olan da çoxdur. Amma bildiyimiz adı ən azından elan olunan Cavad Heydər adına birisi. Bugün. Gördüm bugün. Bəli. Öldürülüb. Onun yas mərasimi də yayılmaqdadır səhifələrdə. Və bir xanım da demək öldürülübdür, şəhid edilibdir. Bunlar bilinənlərdir. Amma bundan yetərli deyil. Biz bilirik ki, bunun həm bir çoxları hələ itkindir, onlar bəlli deyilən vəziyyətdədir və rejim təbii ki, çalışır Azərbaycanın milli hərəkatını bu fürsətdən bir səhniyə gəlib, meydana gəlib etirazlarını bildirməsini susdursun. Çünki İranın əsas qorxduğu nöqtə Azərbaycan və Azərbaycanın qalxışı İran adlanan ölkənin sonuna yetirəcək. Ona görə də bir sıra əllər də çalışır ümumiyyətdə Azərbaycan milli etirazlarını İran məhvərli örtük demək etirazına, çadıra, bilmem, kalağaya etirazına, qadın etirazına və filana çevirsin ki, təbii ki, xarici media da bunda çox güclü formada təbliğat aparmaqdadır. Ben bunu vurgulamalıyam ki, Cüneydən dəqiq məsələlərlə ilgidə olduğumuz üçün hərəkət tam milli mahiyyətidir, milli hərəkətdir və ancaq bunu bəzi sansorla, bəzi təbliğatla İranda güya ki, qadın hərəkatı kimi İranda çadra hərəkatı kimi göstərməyə çalışsalar da bu Güney Azərbaycanın hərəkatıdır. Biz dün qeyri-fəs millətlərlə bir toplantımız var idi və bir bəyanat da verdik. İndi çıxacaq imzalanmaqdadır. O İran adlanan yerdə xalqlara müraciət. Yəni fars olmayan millətlər. Çünki hərəkat fars olmayan millətlərin hərəkatıdır. Yəni sadəcə Azərbaycan, Əhvaz ərəbləri də var, Bəluçlar da var, Türkmənlər bizim Türkmənistan da ayaqdadır. Yəni eyni milli hüquqlar əsasında mübarizə aparmaqdadır və bugün bu eylemlerin devamını ve daha şeffaf formada, yani dünya medya bombardımanına aldanmadan, bakmadan, onlara olan caydırmasına uymadan milli istiqamette şuarlarımız gitmelidir. Qalq hayata haqqın. Fikirlərinizi yekunlaşdırdınız mı? Buyurun, yaxşı, devam edin. Bəli. Və bizim demək şuarlarımız Güney Azərbaycanda səslənən Türkiyə Azərbaycan milli şuarları və bizim təklif etdiyimiz şuarlarda Türkü Türk olacaq, biz Fars olmayacaq, biz qəhrəman Türkləriyik, Farslara baş əymərik, qalx ayağa haqqın al, nə şah, nə şeyx İstiqlal, şah, şeyx Rəcəvi, Azərbaycan düşməni və azadlıq, ədalət, milli hökumət, bir millət, bir ölkə, müstəqil dövlət. Bu şuarlarla haray haray mən Türkəm, Təbriz, Bakı, Ankara, biz hara Farslar hara hərəkətlərimizi İran Fars işğal rejiminin Azərbaycanda işğal elədiyi binalara, dövlət binalarına, il binalarına, bələdiyyə binalarına demək yürüyüb televizyon, radio televizyona əllə keçirib və dövlətimizi elan eləməli. Yəni ki, Azərbaycan milli yaracatı milli stratejiyə dayalı
adımlarını daha sürətləndirib və əsas binaları ələ keçirərək havalimanını demək, Ermənidarı, Ustandarı, Şəhirdarı, Bədarıları demək, Təbrizdə daha gözəl başa düşənlər. Ona görə elə o adlarla, deyilən adlarla deyilən, bunları ələ keçirərək dövlətimizi elan eləməyin zamanı. Çingiz bəy, sizdən soruşmaq istəyirəm. Qeyd edeyim ki, həmin o hadisələrdə, etirazlarda həlak olan, şəhid olan qızımızın adı Hədis Nəcəflidir. Nəcəfi. Hədis Nəcəfi. Deməli, Çingiz bəy, həlak olanların sayı haqqında məlumatınız var mı? Məsələn, mənə Instagram üzərindən yazırlar Güney Azərbaycandan ki, orada da internet dayanıb, amma müxtəlif yollarla o interneti qırırlar, hansısa bir məlumatları yaza bilirlər. Deyirlər ki, həlak olanların sayı 1000-dən çoxdur. Amma rəsmi məlumatlarda isə azdır. 50-60 nəfər arasında göstərilir. Sizdə nə məlumat var bu haqda? Üzr istəyirəm, sizin səsiniz efirdə yoxdur. Bir dəqiqə üzr istəyirəm, qoy düzəltsinlər onu. Sizin səsiniz efirə gəlmir. Düzəldə bilirsiniz? Hə? Üzr istəyirəm, sizin səsiniz düzəldə bilirsiniz? Mənə bir işarə ver, bilim də. Salih bəy, bir danışın zəhmət olmasa. Çingiz bəy, üzr istəyirəm. Bəli, çox sağ olun. Çingiz bəy. İbarət oldu ki, bu şəkildə təqdim olunsun. Çünki bizim keçmişdə nə elədiklərimiz əlbəttə ki, önəmlidir. Bilmirəm, səsim var mı, yox mu? Bizim keçmişdə nə etdiyimizdən daha çox bundan sonra vəzifələrimizi necə ifa eləyəcəyimiz vəzifələrimizi millətimizin qarşısında, vətənimizin qarşısında vəzifələrimizi. Dəstəyinizi davam edin, bəyənib paylaşın. Xahiş edirəm, Çingiz bəy, əvvəldən başlayaq ki, həlak olanların sayı haqqında hansı məlumat var? Mən salamlayıram bir daha dəyərli Reaksiya TV izləyicilərini. Rəsmi məlumatlara görə, dünənə qədər verilən rəsmi məlumatlara görə 49 nəfər elan olunurdu ki, həlak olunanların sayı.
Üzr istəyirəm. Sizin səsdə nəsə problem yaranır. Çox üzr istəyirəm. O Çingiz bəydəndir problem, bizdəndir. Çünki o digərlərinin hamısı eşidilir axı. Çingiz bəy. Eləməsində filan da çətinlik yarada bilər. Fəqət sual verən Həlak olanların sayı haqqında nə məlumat var? Bəli, demək ki, həlak olanlar bayaq da siz də söylədiniz. Hədis xanım və ondan öncə də Aysan xanımı demək ki, rejimin cinayətkar adamları öldürüblər və burada İran adlanan yerdə tanınmış bir metodları bunların var. Kimsəni öldürəndə də gedirlər onun ailəsinə ki, səsini çıxartma yüzlərcə, minlərcə belə vardı. On minlərcə keçmişdən də var. Səsini çıxartma denən demək ki, bu durduğu yerdə ölüb deyə başqa xəstəlik var. Hətta bu sonuncu bu xanım da ki, öldürülmüşdü. Orada Xameneyinin ən yaxın həkimi zəng açıb ki, o xəstəxanaya, həkimlər kollegiyasına ki, orada bunun da bir dənə başqa xəstəliklər yazın ki, ay beyin xəstəsiymiş, amma bunu vurublar. 10 dəfə ki, başını vurublar. O 6 dənə hədis xanıma vurublar Azərbaycanlı, amma türk olduğuna görə mediada getmir və burada da vurgulamalıyam ki, biz Azərbaycan türkləri olaraq, siyasi təşkilatlar, siyasi şəxslər hər bir şeyi izləyirik. Düzdür, bəzi demək ki, dırnaq arası soydaşlarımız da bu hayküyü görəcəyin. Tez demək ki, nə deyirsiniz, axdılar o tərəfə, ay gedirlər biz sıradan qalan qotur olar. Bu Fransada Amerikalıların, kürtlərin və sonra bəzi dairələrlə danışdığı projeydi, puskuda edirlər. Bir hadisə baş versin, tez ondan istifadə eləsinlər. Və bu günləri də batı mediyası tamamilə milli məsələni, milli məsələləri özəlliklə Azərbaycanda gedən demək ki, böyük bir demək ki, alınışanlı hərəkatı istəyir kölgə altında saxlayan və hətta bəzi demək ki, özlərinin adamlarını atırlar Təbrizdə ortaya ki, ay Azərbaycan Kürdistana dayaqdır. Azərbaycan niyə Kürdistana dayaq olsun? Azərbaycan hər zaman 150 ildən artıqdır və son 30 ildə hər zaman özünə dayaq olub, millətinə, ölkəsinə və yaxud Ərdəbə bizim soydaşlarımız da təşkilat mənsublarda Sayın İldirim bəy də bilir, getdilər, çıxartdılar ki, o 4-5 nəfər ki, belə istoqanları Təbrizdə atırlar. Bunlar hamısı sifariş iləndilər və yaxud Ərdəbildə bəzi istoqanları atırlar. Bu köpəlli oldu bunlar. Hamısı 4-5 nəfəri ölkədib atıblar ortaya və indi millətimiz Ərdəbildə də dünənləri şəhid veribdi və bunlar hələ hamısı aydınlaşmır. Vəli, bunu mediyada işıqlandırmırlar. Təhsə yapışıblar ki, demək ki, görürsən, bu da bəlli bir məsələdir. Associated Press-dən tutmuş, Washington Times-dan tutmuş, ondan sonra başqalarına ta demək ki, Kaliforniyada qırmızı körpüyəcək və dünənləri Washington'da Məhəmməd Rızanın oğlunu ən demək ki, murdar çöhrələri çıxardıb reklam edirlər bəzi televizyonlardan. Amma burada millətlər, insanlar haqlı və ədalətli istəklər əsasında mücadilə verirlər. Azərbaycan türkləri də bu əsasda mücadilə. Biz yenə icazənizlə Azərbaycan türləri üzr istəyirəm bunu noktalayıb Azərbaycan türləri bağımsızlıq uğrunda, azadlıq uğrunda türk kimi vətənini düşünərək Azərbaycan vətənini və türk millətinin bir parçası kimi mücadilə yürüdür və gələcəki günlər içində çox şeylər aydınlaşacaq. Buyuruz. Çingiz bəylə danışmaq istəyirəm. Görüm Çingiz bəyin səsi problemi aradan qalxdı mı? Çingiz bəy, eşidirsiniz məni? Hər halda tamaşaçılarımız indi söyləyəcəklər, əgər Çingiz bəyin səsini eşidirsinizsə, dəyərli izləyicilər. İstəyirəm, görüm Çingiz bəyin səsi problemi aradan qalxdı mı? Çingiz bəy, eşidirsiniz məni? Yox, siz eşidirsiniz məni, amma sizin səsiniz efirə gəlmir. Mən də sizi eşidirəm, amma efirə səsiniz getmir. Siz nədən ola bilər ki, bu?
mən Salih bəy sizdən soruşmaq istəyirəm. Bu etirazların nəticəsində Güney Azərbaycan istiqlalına qovuşacaq mı? Əlbəttə ki, bu etirazlar əlbəttə nə formada gedər, nə müddətdə gedər, bunu indidən deməsi o qədər doğru olmaz. Amma o şey ki, kəsin İran adlanan yerdə hər hansı bir siyasi dəyişiklik, dövlət çevrilişi illa ki Güney Azərbaycanın istiqlaliyyəti ilə sonuçlanacaqdır. Bunda kuşku yoxdur. Və elə rejimdə islahat istəyən və ya hətta kudeta forması ilə hakimiyyəti dəyişdirməyə çalışanlar da məhz buna görə qorxuları bundandır ki, çünki bu hakimiyyət, demək bu rejim əgər inqilabi formada, yəni xiyaban vasitəsilə çevrilirsə, İran adlı bir ölkə qalmayacaqdır. Burada sadəcə Azərbaycan deyil, burada Türkmenistan, Güney Türkmenistan da müstəqil olacaqdır, burada Bəlucistan da müstəqil olacaqdır, burada Ahvaz ərəbləri də müstəqil olacaqdır. Və bu səbəbdən də biz hərəkət olaraq o belli algılara aldanmadan və ya xarici medianın yönetiminə uymadan milli istiqamətdə, milli stratejimizə uygun addımlamalıyıq. Yəni ki, biz de bu dövlətçiliyə hazırlanmalıyıq. Sayın Əjdər bəy yaxşı məsələyə işarə elədi. Bir seri tüdəçidən, fədaidən, İran mərkəzli ünsürlərdən və hətta rejimin himayəsi ilə çıxıb bir xoşa gəlməz şüarlar verərək Azərbaycan Milli Hərəkatını inhirafa çəkməyə çalışırlar. Çünki İranı yox edən bir yeganə ünsür var, o da Azərbaycandır. Və bugün efiri bəli, o sualları sizə səsləndirim mən. Deməli, burada tamaşaçımız Göytürk adlı tamaşaçımız yazır ki, Zahur bəy, qonaqlardan soruşun, Kürdistana qonşu bölgələr niyə etiraz eləmir? Sulduz tərəf. Niyə etiraz eləmibdir? Sulduzda da var, Urmurda da var, bunları göstərmirlər. Çoxunluqda yoğunlaşıblar. Media, baxın, diqqət eləsəz, media, beynəlxalq media və bugün elə Azərbaycanın da, Türkiyənin də mediası batıdan daha çox bilgilərini alır və bu Kürt məsələsinə yoğunlaşdığı üçün Kürt bölgələrini və İran mərkəzli şüarları yaymaqdadır. Ona görə Azərbaycanda verilən istər Ərdəbil olsun, istər Urmi olsun, istər Sulduz olsun, istər Xoymaçı salması olsun, buradakı etirazları göstərməməsi orada etirazın olmaması mənasında deyil. Siz görürsünüz ki, məsələn, Şutu daha çox böyüdürlər. Şut Urmiyanın tabiidir. Amma Urmudan və ya Sulduzdan demirlər. Niyə Şutu unvanlayırlar? Çünki o, Kürt hegemonu... Görüntü dondu. Gəldi. Buyurun, davam edin. Çünki hədəf Kürt projesini demək Orta Doğuda başlattıkları Kürt projesini Azərbaycanın güneyində Güney Azərbaycanın batısında bunu gerçekleştirmektir. Və burada ona görə biz Azərbaycan Milli Hərəkatı diqqətli olmalıdır. Niyə Sulduzda yoxdur? Niyə kimdə yoxdur? Bunları sadəcə Azərbaycanın məcbur qaldıqları halda Azərbaycanda olan etirazı göstərirlər və onun səsini dəyişdirirlər. Yəni ki, çünki mahiyyəti görünməsin deyə və bu hərəkəti Çarqat hərəkəti, Çalağa hərəkəti göstərə bilsinlər deyə, ona görə Azərbaycanın etirazlarını bu BBC olsun, Voice of America olsun, Deutsche Welle olsun, İran International olsun, Washington Post olsun, o olsun, bu olsun, göstərmirlər. Bəyin səsini bir də yoxlayaq, xahiş edirəm. Salih bəy, sizi yenidən efirə qoşduq. İstəyirəm bir danışasız, baxaq sizin səsiniz efirdə olacaq mı indi? Salih bəy demirəm, üzr istəyirəm. Çingiz bəy, yenidən efirə aldıq.
ki belə vəziyyət yarandı, amma necə? Sizi ayrıca mən elə bu həftə təkrar bir də Güney Azərbaycan səsi verilişi eləyəcəyik. Sizinlə tək danışaq, olar mı? Hə, sizdən çox üzr istəyirəm. Mütləq bu günlərdə sabah ya bir sü gün əlavə bir veriliş sizinlə tək danışaq. Olar mı? Azərbaycan Milli Hərəkatının bu 36 sənədi yeni dönəmdə liderləri də var. Hərəkatın özündə, millətin içində, millət doğrudan da məşq eləyibdir. Az demək ki, məsafə qət eləməyibdir. Millət böyük bir məsafə gedibdir. Amma qarşı tərəflərdə hələ əllərin açıq oynamırlar, əli açıq oynamırlar. Hələ gizlədiblər hər şeyi, Sayın Salih bəyimiz söylədiyi kimi kələyağı məsələsini deyirlər. Amma 2-3 gün bundan qabaq bu məsələni açdı. Yəni, bugünləri İran adamına yerdə gecə gündüz verilən sloganlar birbaşa Xameneyni hədəfə alır, bir dəfə birbaşa rejimi hədəfə alıb. Keçib sonra, hətta demək olar ki, sosial məsələləri də keçib belə. Yəni, indi də burada qarşı durmadı, üz-üzə vuruşur millət ondan sonra. Bunun demək ki, güc qüvvələrini dağıdır, yandırır. İran adamına yerdə harda görünmüşdü ki, İnqilab Qvardiyasından olan kimsələri vurasan, yandırasan, qorxusu sındırasan və ya bəsizi sürüyəsən və insan İnsanlar, qadınlar və insanlar hamısı birbaşa hücuma keçirlər. Qarşı tərəfləri əllərini açmırlar hələ və çalışırlar ki, Azərbaycanı açıqcasına söyləyib altını da çızıram. Azərbaycanı təhləndirsinlər, Azərbaycanlıları və Azərbaycan türlərini milli idadan əl çəksinlər və demək ki, qatılsınlar bunların istədikləri projəyə. Amma demək ki, istər Qəndildən olsun, istər ki, Suriyədən belə və bunun bir başları ayı yerə çıxır, gedir Vaşintona dəş. Yəni, burada kürtləri, demək ki, bu farslarla, bu projə ilə biz tanışıq. Sayın Salih bəy də təşkilatlarımız tərəfindən sonuncu dəfə rəsmi bəzi amerikalılarla görüşəndə də bu projələ bizə tanışdı. Üzbəyüz danışıqlar filan tanışdı. Ona görə də bu günləri hamı gəlin və kürtlərlə, PKK-nın bayrağı ilə Tehran rejiminin, keçmiş rejimin bayrağı bir yerdə dalğalananda və kürtlər yavaşcalı bəzi məsələlərdə ay hələ biz demək ki, gedirik İranı bitirəcək, yalan söyləyirlər. Azərbaycanda torpaq istəyir. Azərbaycandan bir dənə də Amerikanın fitvası ilə kimsənin fitvasını o tərəfə elədirlər. Ancaq məsələ bu aydındır. Biz bunu hamısını aydın görürük. Bu o mənada deyir ki, millətlər əl çəksinlər, geri otursunlar və demək ki, sloqan verib döyüşməsinlər. Yox, nə qədər döyüşsələr bizim xeyrimizə İrticanın qalası yığırlar. Özləri özlərinə zırnaq seçir, bu da yaxşıdır. Biz güclənirik. Azərbaycanın üstünə pütöv gələ bilməsinlər. Bunu bayaq da söylədim mən. Amma məsələ budur ki, bir iddəni də Azərbaycandan olan bəzi adamlar da başlayıblar ki, hə o tərəfdə plov pişir. Qaçayın tez olun, biz də orada özümüzə bir yer alaq. Bunlara bir şey düşməyəcək və bir şey də söyləyim. O da nədir? Ha, bizim respublikada, bizim demək ki, Türkiyə Cumhuriyyətimizdə öz dövlətlərimizdir. Dövlətlərimizdən də küsmərik. Amma məsələ budur ki, biraz real baxmalıdırlar məsələyə. Bizim media, bizim siyasətçilərimiz keçən ay içində baxdınız gördünüz bu son 3 ayda ən azı Azərbaycan Cumhuriyyətinə qarşı torpaq iddiası ondan sonra işğal iddiasında bulunurdular. Azərbaycan bunu bu günləri görürdülər. Bu günə görəydi ki, onlar demək ki, hədələyirdilər. Amma indi özləri tələdədirlər. Zəngəzur istəyirdilər. Ondan sonra başqa yerləri istəyirdilər. Ona görə də bu günləri bunların yandaşları da istər Rusiya olsun. Hətta Çindən də deyiləmək xoş xəbərlər gəlmir. Amma məsələ budur ki, bir oxşarlıqlar var. 100 sənə, 110 sənə bundan öncə Osmanlının son dönəmində Şeyx Abdullah kimini tuftuğu gətirmişdilər. Gələ keç, həm Türkiyədən biri də torpaq götürərsən, bir adı Azərbaycanın güneyindən. Ay, aydın yenə davam eləyəcəyik sizinlə. Salih bəydən. Bir də Salih bəy söyləyim ki, bizim demək ki, biri də soydaşlarımız o qədər sıxıntıda olublar. Köləli zamanı uzun olub müddəti, işğal müddəti uzundur. Tez demək ki, haya gedirlər, huya gedirlər. Amma millət əsas allanmır, bilirlər oyunlarına gedir və gün keçdiyizəndə çox şeylər aydınlaşacaq. Salih bəy, sizdən soruşum. Məhəmməd Türksoy Göyçəli adlı izləyicimiz yazır ki, Təbrizdən bir dostum yazır ki, milləti soyqırım edirlər. Xahiş edirəm, soydaşlarımızdan dəqiq məlumat verəsiniz. Daha sonra müxtəlif fikirlər var. Hətta deyirlər, Təbrizdə
polis xalqın tərəfinə keçib belə bir rəylər yazırlar. Mən bilmirəm nə dərəcədə həqiqətə uyğundur. Sizdən məlumat almaq istəyirəm. Çünki bu məsələlərdə təşkilatın önəmi çox böyükdür. Yəni həm Əjdər bəyin, həm siz bir təşkilatı təmsil edirsiniz. Ona görə sizin məlumatlarınız səhih ola bilər. Buyurun. Salih Bey, sesiniz gelmiyor. Mikrofon bağladı. Geldi. Okey. Ciddiyyatlı məlumatlar çoxdur. İndi təbii ki, ölen, şəhid olan, yaralanan və tutuqlularımız çoxdur. Polis geçti bu tərəfə, o geçti o tərəfə, qatlam olur, filan olur. Təbii ki, rejim bütün gücünü qoyur ki, hərəkəti sustursun, amma öz xalqı qorxmağa da gerek yoxdur. İnqilab elə belə olar, şüşət savaşında yeri gəlir, millətçilər zor gəlir və polisi vurur İtaliya, İtaliya və bəzi yerlərdə də zəif olduğunda, hərəkət zəif çıxdığında onlar üstünlüyü sağlayırlar. Mən bir məsələyə Əjdər bəyə də soruşdunuz, ona mən də bir fikrimi bildirim. Lider məsələsi dediniz, bugün modern çağdaş Azərbaycan çağdaş hərəkatı çağdaş liderlik usulları ilə idarə olunmalıdır. Orada partiya rəhbərliyidir. Əskidəki biz əşirət filan deyil, tayfa deyilik ki, məsələn, birisi çıxsın, mən rəhbərəm, mən liderəm filanam, səhər ona da biri alanda, biri cibinə bir pul basanda və ya ona bir şey olanda hərəkət də ortada qalsın, yox olsun. Parti hizbi rəhbərlikdə təbii ki ilkələr hakimdir. Yəni o hizbin rəhbəri də əgər bir yanlış eləsə, onu partiyaya götürə, ata kənara başqasını qoyar. Məsələn, Türkiyədə CHP-də nəcür oldu? Və ya başqa yerlərdə olubdu ki, partiya başqanları yanlış edib, amma partiya onu götürüb qoyub kənara, ayrısını qoyub yerinə. Çünki partiya olanda ilkə hakimdir. Onda da mən gedib oturub pərdə arxası Amerika ilə və ya İran ilə ya OBC ilə MOBC ilə anlaşım da xalqı satım olmaz. Partiya gələ götürər, ya Salih Yıldırım buna bacarıqlı deyildi, bugün olacaq Həsən, Haşım, Qasım burada olacaq sözcü və ya başqan. Ona görə o əski metoddan bu kütlərin içində keçərlidir. Kütlər üçün əşirə olduğu üçün, tayfa olduğu üçün kütlərdə rəhbərlik görürsünüz ki, olur. Yəni fərdin üzərində kütlənə bilirlər. Amma Azərbaycan modern siyasal formada o idarə olduğu üçün, Azərbaycan xalqı gəlişmiş olduğu üçün, modernləşdiyi üçün burada o formada işləmir. Ona görə partilərə, təşkilatlara qatılmaq lazımdır və burada təbiidir ki, qalib düşüncə, istiqlal düşüncəsi olduğu üçün bizim istiqlalçılar birliyi vardır. Və Güney Azərbaycanın istiqlalçı təşkilatları bir araya yığışaq, özlərinə hətta başqan da təyin edib, sözcü də təyin edib və bu cür mübarizəni aparmaqdadırlar. Və bunun kənarında daha kapsamlı olsun, hətta Azərbaycan adı daşıyan təşkilatların da bir ortaya yığıb yenə də bir birliyimiz vardır. Yəni lider axtarılsa bu təşkilatlardır, bu mərkəzlərdir. Hər hansı bir şəxs, bir möcüzə bizim Əbülfəz Elçibəyimiz yoxdur. Keşk olsaydı Əbülfəz Elçibəy kimi bir şəxsiyyət ki, çıxsın həkimdən qəbul olunsun, o işimizi bəlkə rahatlayardı. Amma yoxdur. Ona görə partilərə, təşkilatlara, qruplara, hangisini ki düşüncəmizə yaxındır, onlara qatılaraq onları gücləndirib və bu rəqabət içində ən güclü partiya təbii ki, aparıcı partiya rolunu oynayaraq istiqlaliyyət demək davamızı ileri sürəcəkdir. Ona görə liderlik məsələsi elə o əski metodda, çünki Səttarxanı vurublar, Məşrutə yatıbdır. Xiyabanını vurublar, Azadistan dövləti yatıbdır. Pişəvərini şəhid ediblər, milli hükumətimiz çövrülübdür. Biz bunlardan dərs almalıdır. Eyni səhvlərə yol verməməliyik. Maşatçımız da soruşur, arxanızdaki bayrağımızın üstündə o arx xətt nədir elə? O bizim Azərbaycanı parçalayan sərhəddir. Azərbaycana təhmil olan o xətt
hemen Sərhəddir ki, mani olubdur ki, bu bayraq bugün Təbrizdə dalgalanmasın. Biz ona görə qaldırmışıq onu ki, millət gəl bu xatdı, bu sərhəddi götür, bir bayraq, bir millət, bir dövlət. Başqaları da gedib Eritrənin bayrağını gətirib, çövürüb, tərsə çövürüb Azərbaycan adına sıramağa çalışırlar ki, Azərbaycanın bayrağı güneydə dalgalanmasın. Bu elə Azərbaycanın tək bayrağıdır, sadəcə üzərində nədir, sərhəddi çəkmişik ki, bu sərhəddir ki, mani olur bu Təbrizdə dalgalansın. Ey millət, gəlin bu sərhəddi götürək, bu bayraq Təbrizdə də, Bakıda da, Ərdəbildə də, Urmuda da, bütün tarixi topraqlarımızda dalgalansın. Bu Azərbaycanın bayrağıdır, bizim İstiqlal Partiyasının sunduğu və İstiqlal Partiyasının bayrağıdır. Əjdər bəy, İslam inqilabı ilə bugünkü etirazları bir-birinə bənzədə bilərmi? Həmin dövrdə kimidirmi etirazlar, yoxsa indi fərqlidir? Yox, indi bu dönə, mən o inqilabın iştirakçısı olmuşam, peşman da deyirəm, əcəb eləmişəm. Məhəmməd Rıza Pəhləvi və onun sülaləsinə qarşı Azərbaycanda soyqırım yaradan, genosid siyasəti yürüdən, Azərbaycanın qoşun çəkib, Azərbaycanı bugünkü günə yetirib çıxardan o Pəhləvi sülaləsi idi və Türk dövlətçiliyini uğurlayıblar və Türkə qarşı nələr eləyiblər bugün görünür. Bu o dönem deyil, insandan ayrılıbdır və bu günləri siz görürsünüz ki, bizim demək ki, sokaklarda, bizim küçələrdə gənc insanlarımız, gəlişmiş insanlarımız hamısı milli, siyasi, milli, mədəni şuuri mənimsəyirlər bu günləri. Bu demək ki, istəklərlə ortaya çıxırlar. Yəni, demək ki, ümmətçi, fanat, qulağı tühli, irticacı və yaxud farsın oyununa gedən başqa cür. Açıqcasına mən söyləyirəm burada, Sayın Salih Bey də buradadırlar. Biz, ay Amerika belə deyir, belə gedir, oturun, durun. Yox, mən Türk deyirəm, mən Türkəm. Mən buna imza atmam. Atmam, Salih Bey də atmaz. Elə vədələr verirlər bizə də. İndi burada bəzi söhbətlərin yerindir, demirəm. Xeyr, elə deyil. Biz örnək götürsək, bu günləri cümhuriyyətimizdən götürürük. Dövlətlərimizdən götürürük. Və bu bağımsızlıq məsələsi bu günləri Azərbaycanın güneyində oturub. Baxın, görün, keçən sənələr içində Azərbaycanda yüz minlərcə insan, nə Kürd ortadaydı, nə Fars ortadaydı, nə kimsələr. Yüz minlərcə, milyonlarcə insan çıxdı. Haray haray Türkəm mən və demək ki, rejimi püskürtmüşdü. 10 gün İran adlanan yer yiyəsizli qalmışdı Əhməd Nəcad dönəmində. Bu gündə bu millət asıq gedir və mahiyyətini var görür bu rejimin. Bu rejim irticasıdır, bu rejim şavinistdir və bu dövlət, Fars dövlətçiliyin rejimidir, hakimiyyətidir. Bunun hamısını görür və bundan imtina edir. Çağdaş, müasir dünyaya bizim istəyimizdir. Müasirçilik, ondan sonra dünyəviçilik, ondan sonra sekularçılık, yəni dinin siyasətdən, bugünlər Sayın Zahur bəy, ən azı 3 dənə Ağay Həmədani, Ağay Brucerdi və başqa bir böyük Ayətullah. Xameneydən də yüksək Ayətullahlar, Qumdan da, Xorasandan da, başqa yerlərdən də və danışırlar deyirlər, bax bu gün danışırlar, deyirlər ki, dini siyasətə qatdınız, məzhəbi bu siyasətdə qullandınız, bu İslamın evini yıxdınız. Və bu dalga da İraqda da görünür, demək ki, Ərəb dünyasında da görünür bunlardan, bunlara qarşı. Məsələ budur ki, bu günləri bu millət çox ayıqdır, istəyirlər Azərbaycanı və Azərbaycan türkünü gözüm çıxdıya salalar. Keçən aylar içində təşkilatlar olaraq, siyasi şəxslər olaraq, bireylər olaraq, biz bunların hamısını görürdük və bu günlərdə çıxıb belə deyirlər, ay təşkilat nə lazımdır, bu millət sürü deyil, bu millət millətdir, sürü deyil bu. Bu millət hələ qoy günlər keçsin, bizim də təcrübələrimiz var. Həm Quzeydən hərəkatda iştirak eləmişik, həm İran adlanan yerdə inqilabda. İndi məsələ başqa bir şeydir. Bu millət formalaşır. Bayaq bir söz buyurdu Salih bəyimiz də orada açıqladı. Yəni, əgər o gəlib o yerə yetişəndə, Azərbaycanın güneyində liderlər də var millətin içində. Onlar demək ki, doğrudan da 8 il həbs çəkib, 5 il həbs çəkib, ondan sonra canı ilə işləyib, çalışıbdır və bu günlərdə vardırlar. Millət əsas yerə yetişəndə liderlər də ortaya çıxacaq, əsas platform da ortadadır və bu günləri aparıcı məsələ Azərbaycan türkünün dövlətçilik məsələsidir, Azərbaycanın güneydə bağımsızlığıdır və bu günlərdə bəziləri çıxırlar ki, çox təəssüf ilə gedin İran adlanan yerin həbsini götürün, onda İran adlanan yeri tanımırsan. Gedin elə buradan ona tutun, ondan sonra imperiya yaradırıq oradan bura. Necə biz Uyğur türkünü tanımırıq, onun yanında deyirik. Ya demək ki, Qazanistanın kənarı yanında deyirik. Ya yaxud Krimin yanında deyirik. Niyə deyirik?
Məsələ budur. Bu günləri Azərbaycanın güneyinin bağımsızlığı əsas məsələdir. Bunu Fars da düşünür, Batı dünyası da bilir. Bilirlər ki, burada güney hərəkətə keçsə Azərbaycanın bağımsızlığı labuddur. Bunu da bilirlər və gələn günlər içində də görünəcək Ərdəbil hər yerində hərəkətə keçir. Urmiyə, Sulduz, ondan sonra nəyisə Qoşasay, hər yan, Qəzvin. Baxın göründə nə görür. Özləri də bilir və qorxudadılar. Deməli, tamaşaçılarımız soruşur ki, Əjdər bəy, millət əsas nə istəyir? Rejimin dəyişməsini yoxsa istiqlal milli hökumət? Bunu son olaraq soruşuram və xahiş edirəm fikirlərinizi yekunlaşdırın. Sonra Salih bəy də son olaraq fikrini desin, yekunlaşdıraq. Millət keçən sənələr içində açıq deyirəm. Niyə qulağımıza pambıq təkək və gözlərimiz yumaq? Öz millətimiz, Azərbaycan türkü, azərbaycanlılar 30 sənədən artıqdır, sıxıbdır, döyülüb, vırılıb, zindanlara, işkəncələr, şəhidlər, aşını, işini, suunu, çörəyini, gölünü, meşəsini, hər şeyin dağıdıblar, təcrid ediblər. Bu Zəngəzur məsələsində də istəyirlər ki, nə də Azərbaycanı, nə də bolşeviklərdən də biz təcrid edələr. Yəni, özlərinə sıxıblar bu məsələni və bu günlərdə çalışırlar ki, təhvil verələr o birisinə, yenidən yalandan bir hakimiyyət dəyişikliyi ilə yenə köhnə hamam köhnə tas. Azərbaycanın güneyində bu millət sıxıb, haray haray Türkəm deyib, bağımsızlıq deyibdir və bu günlərdə baxır bu millət, millətlərin o psikologlar yaxşı bilir, alimlər. Millət bərkləyir, görür ki, nə gedir, kim kimə deyir, burada bir şahmat oyunu məsələsi vardır, millət də bunu bilir. Biz durub özümüzü hər şeyi bilən adam kimi göstərməməliyik, millətə də bir haq verməliyik. Millət bugünlər bilir ki, bu rejimin belini burada qırmaq lazımdır, işğalçıdır, işğalçıdır. Mən onu da unudaram, amma millətin bu tarixi şuuri, ondan sonra o şuuraltı bilincini pozmaq olmaz. Millət görübdür, bu nəcür gəlibdir, görübdür, Xumeyni də qoşun çəkib Azərbaycana, Məhəmməd Rıza da qoşun çəkib, onun dədəsi də qoşun çəkib deyora. Bu millət bunun hamısını bilib, bir gün Azərbaycan hansı gündədir. Ona görə də, Sayın Zahur bəy, buna görəcək bunu. Bu millət bağımsızlıq qoyub, Azərbaycanın tam istiqlalıdır. Azərbaycanın güneyində Güney Azərbaycan Türk Cumhuriyyətini yaratmağa demək ki, qərarlıdır. Bunu da görəcəklər, nə oyun çıxarsalar da bu millət o yolu gedir, əlbəttə. Bu bağımsızlıq, bu milli dövlət şöhrət də verəcək, iş də verəcək, aş da verəcək, azadlığı da, ondan sonra azad dünyaya inteqri olmasına bir də bir şey var. Bu günləri 45-ci ildir. Bizim cumhuriyyətlərimiz var, bizim dövlətlərimiz var və 44 günü savaşla göz qabağındadır. Və bu günləri dövlətlərimizin də sərgilədiyi mövqeylə bizim o hərəkatımıza, bizim millətin o nə deyirsiniz, mübarək savaşına dayaqdır. Buyuruz. Bəy, çox sağ olun. Salih bəy, sizin fikirlərinizi alım. Əjdər bəyin söhbətlərinə qatılıram. Bəli, Azərbaycan Milli Hərəkatı istiqlalçı hərəkatdır. Təbii ki, biz istiqlalımızı İran mərkəzi hükumətinin güclü mərkəzi hükumət olduğu sürəcdə almamız mümkün deyil. Yəni, hər hansı bir hərəkət İran Fars işğal rejimini zəiflədirsə, o bizim nəfimizədir, xeyrimizədir və o hakimiyyəti yıxaraq, yəni bu etirazlar İranda rejim dəyişdirmək deyil. İran dövlətini, İran işğalçısını Azərbaycandan vurub çıxadıb və Azərbaycan dövlətini qurmaq. Hədəfimiz bizim Azərbaycan dövlətini qurmaqdır. İranda bu geçsin, mallar geçsin, ayrı bir rejim gəlsin, o bizim hədəfimiz deyil və ola da bilməz. Buna görə də mən xalqımıza müraciət edirəm. Güney Azərbaycan İstiqlal Partiyası adına. Bu eylemləri möhtəməl rejim bir türlü qarşını almağa daha çox sərbər edəcəkdir. Xiyabana çıxmağa, bəlkə məhdudlaşmağa çalışacaqdır. Bunu soymasın deyə, əgər xiyabanlara çıxmaq imkanı yoxdursa, sakit oturmamalıyıq. Axşamlar damlardan çıxıb, bozqurtlar ulaşıb, onun ardından milli şüarlarımızla və günüz eylemlərdə də bozqurt işarəsi ilə ki, pəhləviçilər, obislər, bubislər müsaadə eləməsin. Milli şüarlarımızla, haray haray mən Türkəm, Təbriz, Bakı, Ankara, biz tərəflər haray, qalx ayağa haqqını al, nə şah, nə şeyx istiqlal, Türkü tüh qalacağıq, biz Fars olmayacağıq, biz qəhrəman tühləri, Faslara baş əyməri, Şah, Şeyx, Rəcəvi, bunlara aldanmayın. Şah, Şeyx, Rəcəvi, Azərbaycan düşməni. Bunlar ikisi düşmənçiliyin elib, üçüncüsü də yoldadır. Bunlara aldanmamalıyıq. Onun üçün damlardan, axşamlar, bozqurt səsi ilə, bozqurtları, gəncləri səsləndirib, yığıldıqdan sonra bütün damlardan milli şüarlarımızı səsləndirib və gücləndirdikdən sonra xiyabanlara çıxıb, demək, o işarə elədiyimiz radyo televiziyona
dövlət binalarına yürüyüb onları ələ keçirərək Azərbaycan dövlətini elan eləməli. Yəni ki, biz sadəcə xiyabanda çıxıb vuruşub qayıtmaq deyil. Xiyabana çıxırıqsa yolları kəsməli, güclü formada oturub rejimin bütün irtibatlarını kəsməli və Azərbaycanla çıxmalıdır. Qoymamalı hərəkət eləsin. Bu o binaları ələ keçirərək ustandarı bizimdir. Oraya çıxdıq mı, fərmandariyə çıxdıq mı, orduya da fərman vermək lazımdır. Qəbul eləməzsə, bazalara, ordu bazalarına padiqanları yeriyib, ələ alıb və ordumuzu təşkil edərək Azərbaycanın sərhəddini və xalqımızın əmniyyətinin asayişini qorumalıyıq. Buna hazırlıqlı olmalıyıq. Yoxsa xiyabanda 4 dənə şüar verib, qaçmaqla, vuruşub, onu daşatmaqla filanla deyil. Bəlkə milli strateji əsasında milli şüarlarımızla Azərbaycan müstəqil dövlətini qurmağa getməliyik. Sağ olun, məni dinlədiyiniz üçün. Əgər izin versən, çox qısaca. Sayın Zaur bəy, Azərbaycanın güneyində millət öz tavrını sərgiləyir. Milli, siyasi və milli mədəni iradəsi ortadadır. Ay çıxırlar söyləyirlər, hər gedindən bir xodumuxtarlıq götürün, ay gedindən bir dənə federalçılıq eləyin. Bunlar İran adlanan yerdə tamamiyyət ərzi deyilən topraq bütövlüyü və İrancı təşkilatlarından imtihanların veriblər. Yəni demək məğlub olmuş demək ki, işğalçı və bu günlərin hakim işğalçının xeyrinədir. Bizim millətimizin xeyrinədir, millətimiz də bunu yaxşı bilir. Yəni söyləyib altını cızıram da, bu son sözümdür. O da budur ki, Azərbaycanın güneyində, Azərbaycanda heç bir insan bu rejimdən da bərkləyəcəyi bir şey yoxdur. Hər şey qutarıbdır, nə mənə deyir, çömçə qazanın dibinə dəyib, da heç bir şey gözləmir. Azərbaycan talan olur, Azərbaycanda elam olunmamış savaş var. Çox şey istəyirlər, gizlədələr. Gəlin da həq edəyin Tehranda, həll eləyən özü də başqaların əliyilə, bunun da dövrü bitibdir. Yəni, Sayın bəyimiz də söylədilər, yılxı kimin, sürü kimin, elə gəlin qatılayın, gedəyin, sonra qutarsın, yox belə deyir. Milli şuuru mənimsəyənlər və öndə gedənlər, mil siyasılar, öndə gedən qılavuzlar bizim millətimiz gətirib, yetirib, bu insanları millətimiz də bu yolda gedibdir. Heç kəsin fitvasını allamaq olmaz, hətta çalışacaqlar. Azərbaycan adına təşkilat quran, Azərbaycan adına bəzi şəxslər də gələcəklər ki, hə gəlin gedək biz hansı bir qrupla, bu kürt silahla gəlibdir. Keçən aylar içində, həftələr içində, Urumiyədə, ondan sonra başqa şəhərlərimizdə topraq istəyir, teröristlər gəliblər. Mənim demək ki, Mehmetçi kimi öldürən Türkiyədə, burada da cinayətkardır, teröristdir. Mənim qolumun dayağı Türkiyə Cumhuriyyəti dövlətidir, mənim ordumdur, Azərbaycan Cumhuriyyətimdir, mənim millətimdir. Gərək bunlara informasiya açıq verilə, Quzeydə də, Türkiyədə də, onların qoy kənarında olsun, yanında olsun o medyaları ki, hamısı haykür salıblar gecə gündüz. Bizim millətimiz, mən bu kəlməni işlətməkdən istəmirəm, bizim millətimiz böyük millətdir, güclü millətdir. Amma məzlum düşüb deyindi, bəylər. Məzlum düşüb deyil. Sayın bəylərimiz o Azərbaycanın quzeyində bilməlidirlər, xanımlarımız bilməlidirlər, real yanaşmalıdırlar bu məsələyə. Aydın da Əjdər bəy. Neşunlaşdırdınız Əjdər bəy? Bəli, yəni o Zahar bəy, Türk dünyasının talihi bu günləri güneydə təyin olunur. Qızıl alma Təbrizdədir. İstəyirlər gözüm çıxdıya saralar, unutduralar, milləti caydıralar, buna da nail ola bilməyəcəklər. Amma Türk dünyası bunu bilməlidirlər. Azərbaycanda, başkəndimiz Bakıda, Ankarada, hər bir yerdə millətimiz bilməlidirlər bunu. Zahabət Tanrı sizi qorusun, orada olan soydaşlarımızı bu misiyanı öhdəzə götürübsünüz. Gözəl yoldur, gözəl mücadilədir. Tanrı sizi bizi qorusun, millətimizi. Bayrağımızı dalğalandırırsınız. Bizim demək ki, bir türlü də ben yerlisilik eləmirəm. Köküz güneydən, özüz quzeyimizdə, cumhuriyyətimizdə və o misiyanı da yerinə yetirirsiniz. Biz də bireylər olaraq, şəxslər olaraq təşəkkürümüzü bildiririk. Çox sağ olun, minnətdarım. Sağ olun, sağ olun, sağ olun. Əziz dostlar, bacılar, qardaşlar, bəzən deyirlər ki, Azərbaycan güneyə dəstək olurmu? Azərbaycan xalqının oradakılarla heç bir fərqi yox. Eyni millət. Necə mən narahat olmaya bilərəm? Necə sən narahat olmaya bilərsən? Orada bugün qətl edilən, orada bugün qanına qəltan edilən millət bizdəndir. Mənəm, sənsən. Qardaşımızdır, bacımızdır, əmimiz oğludur, dayımız oğludur, xalamız oğludur. Ona görə ürəyimiz güneylə döyünür bizim hamımızın.
Və oradakı soydaşlarımız da bilməlidirlər ki, necə ki, həmişə o sizin şuarınız deyirdiniz ki, Azərbaycan oyaqdır, Qarabağa dayaqdır deyirdiniz. Bugün də Azərbaycan oyaqdır, güneyinə dayaqdır, biləsiniz. Bizim üçün Azərbaycanın güneyi, kuzeyi, şimalı, şərqi, qərbi yoxdur. Azərbaycanı bütöv görürük. Bütöv görürük və mütləq bu bütövləşmə mütləq baş verəcək. Çünki bu ayrılıq ilahi ədalətsizliklə olub, millətimizi parça-parça edib dağıdıblar. Ona görə mütləq ilahi ədalət bu birliyi bərpa edəcək və mütləq biz buradan inşallah bütöv Azərbaycandan danışacağıq. Bax, bu Reaksiya TV-nin Güney Azərbaycanın səsi verilişini Təbrizdə açacağıq, Ərdəbildə açacağıq, Zəncanda açacağıq. Yəni, bunu mütləq edəcəyik, mən buna çox inanıram. Əziz dostlar, vaxtı ilə müharibə yox idi, biz deyirdik ki, mütləq biz Şuşaya gedəcəyik, mütləq biz Xankəndinə gedəcəyik, bugün Xankəndinə gedə bilmirik, ora da gedəcəyik. Bugün biz Zəngəzura gedə bilirik, bugün biz Azərbaycanın tarixi torpaqlarının bərpası istiqamətində durmadan çalışırıq. Əskərimiz silahı ilə, kimimizsə beyni ilə, dili ilə, danışığı ilə. Ona görə inanıram ki, bu həsrət bitəcək və mütləq biz qalib olacaq, biz bütöv olacaq. Güneyli qardaşlarım, vur çatlasın içində elə bilmə ki, təksən, yerdə, göydə sənindir. Siz qalib gələcəksiniz, biz qalib gələcəyik, mütləq qalib gələcəyik. Güney qalib gələcək, Quzey qalib gələcək, bütöv Azərbaycan, tam Azərbaycan qalib gələcək. Hamınıza, diqqətinizə görə təşəkkür edirəm və bir xahişim var ki, bu verilişimizə daha çox həssas yanaşın, hər kəs bəyənsin, hər kəs paylaşsın bu verilişimizi ki, səsimiz Güney Azərbaycana yayılsın. Güney Azərbaycanın səsi bütöv Azərbaycana yayılsın. Sağlıqla qalın, sağ olun. Məktəbində can verməyi öyrənmişik ustadımız deyib keçdik vətənsiz can Azərbaycan çatdırır bizə mənə sənə dərman Azərbaycan dur ayağa ya azad ol ya tamam ya Azərbaycan azadlıqdır Burası Təbriz. Güney Azərbaycan Cumhuriyyəti. Günaydın vətənim.